diye sevmirəm. Ya hansı şairi deyə bilərsən? Deyib ki, dünya şairlərindən başlayıb falan kəssən, nə bilim, nə. Deyib, mən Azərbaycanda müasir şairlərdən kimi tanışsam? Deyib ki, valla, nə deyim? Kimi məsələ, yox, nə deyim? Deyib ki, Məmməd Arazı tanıyırsınız. Deyib, onun adını eşitmişəm. Deyib, çalış Məmməd Arazı oxu. Bilərsən Məmməd Araz kimdir? Doğrudur. Bak, bu kitabda yazdı. Bu, mən bunu sinəmdən demirəm ki. Sonra birini de deyim. Rəhmətli Aşıq Əhməd Kürdəmir rayonunda. O Şirvan aşıqlarının ələsgəri sayılırdı. Mən Məmməd Arazı birinci dəfə Aşıq Əhmədin evində görmüşəm. 1989-cu ildə. 89-cu ildə. Özür deyim də Sona xanım. Mən də tədqiqatçıyam. O zarafat etməyə nə var ki? Zarafat etmə sözlə. Məmməd Arazın sözüdür. Sözlə zarafat eləmə. Onu Aşıq Əhmədə nəzirə yazıbdı. Aşıq Əhmədin də zarafat haqqında şeiri var. Ona nəzirə yazıbdı. Sonra Uzar rayonuna gələndə o rayonları gəzirdilər də şairləri dəvət edirdilər ümumiyyətlə. Şair Səfər Əli Səfəroğlu haqqında bir şair vardı Uzar rayonunda. Çox gözəl şair idi. Ona bir nəzirə yazmışdı gələndən sonra. Hansı şiir nə? Dünya düzəlmir ki, düzəlmir baba. O şiir nə qədər şairlərə mövzu verdi. Nə qədər şair... Ceyran şiirin Səməd Durğun yazandan sonra nə qədər şairlər şiir yazdılar. Məmməd Araz dünya düzəlmir ki, düzəlmir baba. Mənim özümə vermişdi ki, o şiiri mən Bakıya gedə bilmirəm. Bu şiiri Məmməd Araza verirəm. Mən yatırdım, onu verdim Məmməd Araza. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Oxudum şeiri də, dedi, bu şairin şeirinin valatası çox güclüdür. Acıtması çox güclüdür. Məmməd Araz, valla bu fani dünya, axan çaylar durulmasa düzəlməz, yalanı əyrini doğru adına yazan əllər vurulmasa düzəlməz. Aləmi yandırır məzlumun ünü, şeytan tərəfədir Adəmin yönü, hər kəsin əməli qiyamət günü bircə-bircə sorulmasa düzəlməz. Haqsızlıq olubdu həddən ziyada, şər at minib, xeyr qalıb piyada. Öz başına cövlan edən dünyada çox qulaqlar vurulmasa düzəlməz. Halalın yerinə haram əkilib, ona görə bərəkəti çəkilib, Səfəroğlu dünya tamam sökülüb, haqq üstündə qurulmasa düzəlməz. Allah-u Teala dünyanı haqq üstündə yəni. Məmməd Araz oxudu o şiiri, gördüm ki, gözəl deyədi, bu çox güclü şairdir. Cavan oğlan idi, nə o vaxtı Məmməd? Nə yaxşı xatirələr var, bugün sizin sözünüz və səsiniz vasitəsilə bizə çatdırılır. Çox sağ olun, Əhlümə müəllim, bir sizin yerinizə alaq, təkrar yenə sizin gözəl nəfəsinizi ifanızı işləyəcəyik. Biz az öncə, bir qədər əvvəl bizim dəyərli xalq şairimiz Məmməd Arazın bir kiçik bir müsahibəsini təqdim elədik. Ümumiyyətlə, o müsahibənin ardından, düzdür o efirə getmədi, amma mən onu söz şəklində sizə çatdırım. Flora xanım o müsahibəni alıb, ümumiyyətlə, yaradıcı insanın özünə qapanması nə deməkdir deyə bu anlayışa varmaq istəyib. Deyir, əgər yazıcı Məmməd Araz şairin təbirincə deyirik, yəni onun fikirlərinə qüvvət verərək deyirik, onun dilindən deyirik daha doğrusu. Əgər yazıcı öz masası arxasındadırsa, deməli onun dəyərmanı işləyir və kifayət qədər də dəni var. Yəni yazıcının özünə qapanması Məmməd Araz deyirdi ki, tənəzzül prosesi deyil, əksinə özünə axtarış prosesidir. Doğrudan da bu sənətdə nə qədər axtarsan da bu sənət axtarışının sonu yoxdur. Deyir, ən uzaq yerində ən uzaq yer var Sona xanım. Biz bilirik ki, bildiyim qədər ilə daha doğrusu, Məmməd Arazın ilk şeirlər kitabı 1959-cu ildə çap olunub, Sevgi Nəğməsi adlanırdı. Biz əlbəttə ki, təkcə biz Məmməd Arazı bugün şair tərəfindən danışdıq, həm də o çox gözəl publisist idi, onun çox dəyərli tərcümələri var idi, dünya ədəbiyyatını öz oxucularına çatdırırdı, müxtəlif nümunələrini təbii ki. İndi bu barədə deyəcəkləriniz varsa da, buyurun. Mən Əhliman müəllimin sözünə qayıdıram, o çox gözəl bir söz dedi, dedi Aşıq Ələsgəri də xatırlamaq. Əhliman müəllim, demək, İradə xanımın yazısı var, Məmməd Araz ömrünün son günlərini yaşayır. İradə xanımın kimə xəzəl, kimə cüzzar, kimə xəzəl dünyada yazısıdır. Mən atama gəldim, atam məndən vərəq istədi, qələm istədi, gördüm orada bir söz yazıb. Sürünərəm dizin-dizin, ölüncə gözlərəm səni. Sonra deyir, bükdü, onu atdı, yazmadı dalına. Yəni, mən o yaddaş məsələsinə qayıdıram. Məmməd Arazın, Məmməd Araz olmağında Azərbaycan Şifahi Xəlq Ədəbiyyatının dastanların, aşıq yaradıcılığının böyük rolu olub, anası bunları əzbər bilirdi. Və deyir, mən sonra atam deyir,
Dedim ilahi, bu nə sözüydü, bu nə yazıydı, bu kimdən idi, söz mənə tanış geldi. Və atam deyir, bir həftə keçdi, atam rəhmətə getdi. Mən stolun üstündə, deyir, masasının üstündə bir yazını tapdım. Sürünərəm dizin, dizin ölüncə gözlərəm sən və aşqələsiyyənin olduğu da qeyd edir. Nəyi mən, Səhra xanım, qeyd eləmək istəyirəm? İnsanın mənbə etibarı ilə folklora, aşıq yaradıcılığına, xalq ədəbiyyatından götürdüyü od və bir də son günlərində ehtiyac bilib yenə ora qayıdır. Yaddaş onun özünə asılı, özündən asılı olmayaraq bir də ora qayıdır. Bir də aşıq ələskərə qayıdır. Sürünərəm dizin dizin, ölüncə gözlərim səni. Kim deyib, niyə deyib, aşıq ələskər bunu niyə dedi və yenə aşıq ələskərə qayıdır. Artıq İradə xanımın bu yazısından da bəlli olur ki, həm əhval etibarilə, həm ruh etibarilə Məmməd Araz kökdən qopmayan, kökə bağlı və sonunda yenə ilahinin ona yazdığı yaddaşın əvvəlinə qayıdır. Yenə aşıq yaddaşına qayıdır. Baxın, növbəti bir şeirin misraları yazılmayıb. Aşıq Ələsgərdən yazılıb. Sürünərəm, dizin dizin ölüncə gözlərim sən. Ümumiyyətlə, özür istəyirəm. Bütün şairlərin hamısı ilə bu dost olubdur. Hamısına şeir yazıbdır. Həsr edibdir. Hətta Böyük Ukrayna şairi Yevtushenko şeiri. Bəli, bəli. Orada oxumuşam mən kitablarda. Gürcü şairlərini, tərcümələr. Yəni, bu, dünya ədəbiyyatına münasibətdir. Özünün də bəlkə ona görə Məmməd Araz Səməd Vurğunu görən şairlərdən olub. Bəli, doğrudur. Bu torpağa dən kimi səpilmək istəyirdi dəyərli şairimiz. Bu torpağın dan yerində burada qeyd eləmişəm. Dəfn olunaydım, tabutum olaydı, kaş yazmasam, yataydım yazılar arasındaca. Aşıq Ələsgərin ən çox, siz az əvvəl dediniz, mən də təkan üçün deyim, ən çox onun sevdiyi bir misrası var idi Aşıq Ələsgərdən. Yazda ölüm asan olur. Evet, saxla məni yaza Allah. Allah, amma nə təəssüflər olsun ki, o qış fəslində dünyasını dəyişdi. Amma doğrudan da biz nə qədər danışsaq da bu təhlil, elə bilirəm ki, bu poeziyanın təhlili sona gəlməzdi Sona xanım. Amma 2004-cü ildə dünyasını dəyişdi, amma bütün dərdələ sahib oldu. Çox doğru buyurursunuz. Bu cür şairlər artıq zaman ölçüsünü çoxdan keçirlər. Bəli. Sadəcə bir məkanda onların belə deyim, o yaşadığı illər rəqəmlərlə əbədiləşir. Amma Məmməd Araz ruh etibarı ilə dediyim kimi Füzulinin, Nizaminin, Nəsiminin və biraz da önə gəlsək Cəlil Məmmədquluzadənin xələfi idi. Və ona görə də bunlar ruhu bir adamlar olduğu üçün bunlar qaydanda bütövləşirlər. İlahinin hüzuruna qaydanda. Və mən bir şeyi danışmaq istəyirəm. Məmməd Arazın bütövlükdə yaradıcılığı haqqında danışmaq üçün bəlkə elmi simpozyumlar olmalıdır və o bir ay davam etməlidir. İnsanlar o yaradıcılığın elmi şəkildə təhlili üçün. Amma mən onu demək istəyirəm ki, Məmməd Araz, Əlmə müəllim dedi, vaxtında o dövlət tərəfindən öz mükafatını dəyərincə almadı və onun heç buna bəlkə ehtiyacı da yox idi, amma haradasa bir insanın bir insan kimi bir umacağı olur. Amma deyirdi ki, heç bir mükafatın yetmədi mənə, vətənə deyirdi. Bəsim də qapımda küləyin əsin. Bu özü də bir, yəni sən var ol, vətən var olsun, elə onun varlığı mənə yetərlidir. Amma illər keçdi, Ulu Öndər, Ulu Öndərin hakimiyyəti illərində o dövlət mükafatı aldı və sonra İstiqlal Ordeni aldı və Ulu Öndərin məhz qayğısı nəticəsində onun müalicə prosesi davam etdi. Onun qayğıları ilə bağlı, maddi şəraiti ilə bağlı bütün proseslərdə Ulu Öndər birbaşa iştirak etdi və tarix üçün böyük bir çağırış mesajı verdi ki, o milli şuurumuzun, bizim istiqlal mücadiləmizin və gələcəyimizin Azərbaycan gəncliyinin formalaşmasında, yaşamasında Məmməd Araz yaradıcılığı təbliğ olunmalıdır və buna bizim ehtiyacımız var. İllər sonra Ulu Öndərin siyasətini çox ləyaqətlə davam etdirən və bu gündə Azərbaycan ədəbiyyatına böyük qayğı, ədəbiyyatının böyük qayğı çəkişi İlham Əliyev tərəfindən onun, bilirsiniz, 2004-cü ildə kitabının 2 cildini çıxarılması haqqında sərəncam verildi. 2010-cu ildə onun adına küçə verilib əbədiləşdirilməsi. Amma bütün bu bütün bu proseslərdən mən keçərək nəyi demək istəyirəm? Dövlət mükafatı da almışdı o. Azərbaycanın bütün mükafatlarına layiq görülmüşdü. Amma Məmməd Araz üçün qədir qiymət önəmli idi. Dövlət onu ona verdi. Xalq tərəfi ən böyük sevgidən bura yazılan sevgidən. Ən böyük sevgi. Səhərdən qulaq asıram, amma doymuram sizin danışığınızdan.
Deyir, bir balaca vaxtı mən olanda bir mahnı işlemiştim. Deyir, həyat yeni, bahar yeni, el yeni, eller aşığıyam, el sevər məni. Məmməd Arazı el. El, bəli, sevdi. El şairiydi Məmməd Araz. Məmməd Araz bir şiiri var, deyir ki, istəsən şairi əyəsən, onun nə yazını, nə də qışını al. İstəsən şairi əyəsən, onun xalq tərəfindən olan alqışını al. Çox doğrudur. Bu çox doğru bir sözdür. Səhərxan, bu sözün davamı olaraq mən nəyi deyirdim? Haqqın şairi idi, haqq şairi idi. Bax, bu haqq şairi olmaq hər adama qismət olur. Ona görə də mən düşünürəm ki, millət yaşadıqca, Azərbaycan xalqı yaşadıqca, Məmməd Araz yaradıcılığı yaşayacaq. Qoy ruhu şad olsun və ruhu millətimizin, xalqımızın duacısı olsun. Təşəkkür edirik, çox sağ olun. Bax, bugünkü mövzuda çox dəyərli bizə tövbə etdiyiniz söhbətlərə görə. Sonra xanım, çox sağ olun, var olun. Valla o qədər işdən Əhliman müəllimin sözünə qüvvət danışırsınız ki, ruhunun övladı kimi qəbul etdim. Mən Məmməd Arazın sadəcə sıravi bir oxucusuyam və onun yaradıcılığını həmişə sevən. Belə deyim, gəncliyində Məmməd Arazı kim əzbər deyə bilər, belə deyim, iddiası ilə. Və inanın, səbəbli də əzbərlənilmirdi bu. Oxuyurdum, yaddaşıma köçürdü. Bax, bu sağlığında folklorlaşan şair olduğu üçün Məmməd Araz həmişə yaşayacaq. Elə bilirəm ki, əlbəttə, bugünkü ülfət, bugünkü söhbət bizi dinləyənlərə çox şeylər verdi. Minnətdarıq, çox sağ olun. Əhliman müəllim, minnətdarıq, dəyərli musiqiçilərimiz. Sona xanım, sizə də sağlıq, gözəllik, həmişə poeziyanın içində olmaq arzuluyuruq. Həmişə qələminizi yazsın, ruhunuz dolu olsun, dolğun olsun. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, Əhliman müəllim, sizinlə yekunlaşdıracağıq. Bəli, Məmməd Araz bizim dəyərli xalq şairimiz, həmişə oxucularına bu istəkdə olurdu, bu arzuda olurdu. Ən çətin məqamda belə oxucularına, ümumiyyətlə onu sevənlərə və sevdiklərinə sınmamağı, həmişə əzimli, cəsarətli olmağı arzuluyordu. Həmişə oxucularına poeziyə həvəsli olmağını arzuluyordu. Onun bir şiiri var, bir də ömrümüzə qayıtmaz bu gün, bir də yolumuza çıxmaz bu qatar. Yəni, nə deyirdi şair? Hər gününüzün, hər anınızın, hər saniyənizin belə qədrini bilin. Həmişə qədir bilən içində olaq, qədir bilək ki, qədrimiz bilinsin, əzizlərimiz. Bununla da sizə sağ olun deyirik, özümüzə də salamat olmağı arzuluyuruq. Ustad xalq şairimizə isə deyirik ki, ruhun şad olsun. Buyurun, Əhliman müəllim. Uzalara kaldırar söz, uzalığa kaldırar söz. Bəzən vaxtı bir anlığa, bəzən vaxtı bir anlığa. El gözündən saldırar söz, el gözündən saldırar söz. Uzaldar gah endirər, gah uzaldar gah endirər. Qalbin açıb sevindirər, qalbin açıb sevindirər. Ağladan vaxtı güldürər, ağladan vaxtı güldürər. Gülən vaxtı ağladar söz, gülən vaxtı ağladar söz. Təmiz işlə, təmiz danış, təmiz işlə. Çalış halal loxma dişlə, çalış halal tikə dişlə. Çövrükdə qızaran şişlə, çövrükdə qızaran şişlə. Bir sinəni dağlayar söz, bir sinəni dağlayar sözü. Sözün her sözüne, dikkat versen her sözüne.
parmak tuşlanmaz gözüne.